Salam değerli həmvətənlərimiz, o tali bu tali Azərbaycandan olan tamaşaçılarımız. Qadın Gülərsə verilişinin növbəti buraxılışında xoş gördük sizi. Bugün studiyamızda qonaqlar, jurnalist publisist Ramilə Qurbanlı və şəhid Millətif Ağayevin bacısı Sevinç Əmirovadır. Xoş gördük sizi. Xoş gördük. Təşəkkür. Deməli, böyük 44 günlük vətən müharibəsində qazandığımız zəfəri şərtləndirən amillərdən biri peşəsindən asılı olmayaraq Azərbaycanda hər bir kəsimin bu müharibəyə can atması, o qələbə üçün can atması, o nümayiş etdirilən birlik idi. Və elə ön cəbhədə yer alanlardan biri də həkimlərimiz idi. Hansı ki onlar həm bizim yaralı hərbçilərimizə kömək edirdilər, amma həm də özləri də bir əllərində silah vuruşurdular. Ramilə Qurbanlı da həmin şəhid həkimlər barəsində çox dəyərli bir kitab yazıb. Ramilə xanım, necə oldu ki, məhz kitab yazmaq üçün, haqlarında kitab yazmaq üçün şəhid həkimləri seçdiniz? Əslində, bu 44 günlük vətən müharibəsində şəhid olanların, döyüşənlərin, qazi olanların, sağ qalanların hamısı əzizdir bizim üçün. Yəni, orada zərrə qədər də olsa əmək olan hər kəsə biz borçluyuq. Xüsusən şəhidlərə və onların arasında çox oxuyurdum, araşdırırdım şəhidlər haqqında məlumatlar toplayırdım. Əslində, hamısı haqqında mənim mətbuatda yazılarım olub, əksəriyyət haqqında, belə deyək, yəni hansısa bir sahəyə ayırmamışım. Sadəcə olaraq, şəhid həkimlər və şəhid müəllimlər nədənsə daha çox diqqətimi çəkdi. Niyə? Çünki bunların ixtisasları hərbiçi deyildi. Onlar döyüşə getməyə də bilərdilər. Məsələn, müəllimlərin də, həkimlərin də əksəriyyəti könüllü getmişdilər. Və mənim fikrimdə yaranmışdı ki, ayrıca şəhid müəllimlər və ayrıca şəhid həkimlər haqqında yazım. Bu fikirləri də dost tanışlarının da yanında demişdim, layihəyə artıq başlayanda, saytlarda yazı çıxanda demişdim ki, mən ayrıca şəhid həkimlər və şəhid müəllimlər ayrı-ayrılıqda kitab çap elətdirmək fikrindəyəm. Çünki çox var, o şəhid müəllimlər də çoxdur, şəhid həkimlər də çoxdur. İstəyirəm ki, nədənsə vurğuluyam, burğunu onların üzərində qoyam. Müəllimlər, məsələn, çox xoşuma gəlmişdi, o bir başlıq çıxmışdı qarşıma, müəllimin sonuncu dərsi. Deyəsən, İsmaillidən olan Famil müəllim haqqındaydı. Onun haqqında mən də bir yazı yazmışdım. Tarix yazdılar, tarix müəllimləri. Sonuncu tarix dərsi, nə bilim, belə çox yaxşı belə başlıqlar var idi. Və onun həyatında, onun haqqında da, o müəllim haqqında da yazanda, onun həyatı da çox maraqlı gəldi mənə. Həqiqətən belə çox yaxşı müəllim və könüllü cəbhəyə yollanan cəsarətli bir Azərbaycan oğlu. Eləcə də bu şəhid həkimlər. Və bu ideyanı deyəndə, sağ olsun Sevinç xanım, Sevinç Orucova, dedi mənə ki, şəhid həkimlər, müəllimlər haqqında artıq kitab var deyəsən. Amma şəhid həkimlər haqqında yoxdur. Yaxşı fikirdir, gəlsən şəhid həkimləri başla. O başla deyəndə mən artıq başlamışdım yazmağa, amma kitab halında olması üçün artıq onu hazırlamama başladım, kitab halına salmağa başladım. Və şəhid həkimləri də araşdırdıqca, yazdıqca öz-özümə belə, necə deyim, biraz özümdən razı, məmnun olmağa başladım ki, nə yaxşı ki, mən bunu başladım, nə yaxşı ki, mən bunu yazdım. Yazılmağa ehtiyac var idi. Yazılmağa ehtiyac var idi və bunlar araşdırılıb ortaya qoyulmalıdır, bunları oxucu bilməlidir, bunları Azərbaycan xalqı bilməlidir ki, bunların necə bir həyatı olub, necə bir cəsur oğullardır bunlar, necə bir nümunə göstərilməli həyatları var bunların. Elə bir addım atıblar ki, bunu hamı bilməlidir. Onlar haqqında kitablar yazılmalıdır, onlar haqqında filmlər çəkilməlidir, teatr tamaşaları olmalıdır, daha çox yayılmalıdır bunların əməlləri. Niyə? Çünki, bax, əksəriyyətinin çoxunun araşdırdıqca gördüm, valideynləri danışırdı, oxuyurdum, araşdırırdım, həyat yoldaşları danışırdı, övlatları danışırdı, elələri var ki, heç ailə qurmamışdı, cavan oğlanlar idi. Hamısı, deməli, əksəriyyətində tibb universitetinə qəbul olmaq, oxumaq və orada oxuya-oxuya mən hərbi həkim olmaq istəyirəm, öz istəkləri olub, öz arzuları olub. Heç kimsə gəlib onlara deməyib ki, sən hərbi həkim ol. Yəni, bunların deməli qanında olub da bu, xislətlərində olub ki, mən yəni müharibə
dövründə yaşayan millətik də, yəni müharibə şəraitində yaşayan millətik. Onlar 90'larda dünyaya gələn oğullardır onlar hamısı. 90'larda dünyaya gəlib və gözlərin dünyaya açandan görüblər ki, torpaqlarımızın 20%-dən artıq işğal altındadır. Deməli, bunların beynində formalaşıb da ki, bu yolda mənim bir rolum olmalıdır. Mən elə eləməliyəm ki, Azərbaycan torpağı işğaldan azad olunsun. Burada mənim bir əməyim olmalıdır. Bu, bunların beynində formalaşıb. Ona görə tibb universitetini oxuyanda hərbi tibb fakültəsini seçiblər bunlar. Sonra da olublar xüsusi təyinatlı. Bu, artıq o gedişatda, gedişatda olur. Və hər birisinə çağırış gələndə eləsi var ki, dərhal özü deyib ki, mən gedirəm, mən varam, mən gedəcəm. Özü müraciət eləyib. Eləsi də var ki, çağırışı gözləyib. Çağırış gələn kimi burada bütün işlərin dayandırıb. Məsələn, elə burada yanımızda oturan Sevinç xanımın qardaşı heç xüsusi təyinatlı da deyil və hərbi həkim də deyil. Stomatoloqdur adam. Və özünün özəl klinikası var. Artıq həyatın qurub. Özəl klinikada müəyyən bir müddət çalışandan sonra Türkiyəyə uzmanlıq üçün təhsil almağa getmək. Gedib də, hətta gedib də. Sadəcə olaraq onun uzmanlıq diplomu ona, onun ailəsinə o rəhmətə gedəndən sonra, o şəhid olandan sonra gəlib çıxıb. Yəni bunu da dayandırıb, təhsilini də dayandırıb və gedib. Bunlar haqqında necə yazılmaya bilərdi Sevinci? Yəni həyatda önəmi vətənə, vətənpərvərliyə verilir. Əslində, sizin dediyiniz kimi, bu müharibədə qələbəni təkcə qol gücünə, fiziki güc hesabına qazanmadıq. Hı. O böyük ruhun, o böyük ürəyin hesabına. Yəni, sırf çağırış gəldi, getməliyik, yəni məcburiyyətdən gedilsəkdir, biz bu qələbəni qazana bilməzdik. Amma eyni ilə biri var, sən hər kəsdə, məsələn, o hiss olmalıdır. Sırf vəzifə kimi. Borç hissi. Hə, mənim borcumdur, mən bu vətənin oğluyam. Biri var ki, sən qarşıma qoyursan ki, bu mənim missiyamdır. Mən gedib vətəni işğaldan azad eləməliyəm. Bax, belə oldu 44 günlük vətən müharibəsində bizim qələbəmiz. Sevinç xanım, qarşımızda hər zaman şəhid ailələrinin bir üzvü oturanda həqiqətən əlavə bir məsuliyyət yüklənir bizim çiynimizə. Bu bizim üçün həm də böyük qururdur, sizin, şəhidimizin, ailənizin qarşısında baş əyirik, sizi də bugün studiyamızda qonaq etmək çox böyük qururdur. Bəs necə oldu? Ramilə xanım vurguladı, əvvəlini gətirdi. Millətif Ağayev bu müharibəyə yollanması, sizinlə bölüşməsi, sizin bunu necə qarşılamağınız maraqlıdır, bölüşərdiniz bizimlə. Əvvəla təşəkkür edirəm dəvətə görə. Ramilə xanıma da təşəkkür edirəm kitab üçün. Mən təşəkkür edirəm. 21 sentyabr idi. Qardaşım işdəydi hər zamanki kimi klinikada. Zəng vurdu mənə ki, gəlirəm, hərbi bileti bizdəydi. Hərbi biletini götürdü, getdi. Təlim üçün, 21-də. Getdi, sonra 27-si müharibə başladı. 27-si başlayandan o səngərdə olub. Biz amma bunu bilmirdik. Həm də nişanlıydı. Nişanlısı ona deyəndə ki, sən öz yerində ol da, yəni vəzifə yerinə yetir. Amma biz səni bilirik, sən çox qabağa gedəcəksən. Dedi, bu bəşəri problemdir, hər birimizin qapısında ola bilər. Mən getməsəm, başqa ananın oğlu gedəcək. Amma mən sənə söz verirəm. Gələcəm, gördüklərimdən kitab yazacam. Düzdür, o gəlmədi. Amma sağ olsun xalqımız, millətimizin dəyəri, insanları, bacıları, onun üçün kitab yazdılar, kitablar yazdılar. Ən böyük əsəri o özü yazdı, Sevinc. Ən böyük əsəri onlar yazdılar, sadəcə biz onu kağıza köçürdük. Onlar tarix yazdı, siz də onu əbədləşdirdiniz, var olun. Və mən qardaşımla hər zaman fəxr eləmişəm. Düzdür, o biz bacıların qucağında böyüyüb, balaca olub. Kiçiyimiz olub, ən kiçiyimiz. Olan gündən mən ondan fəxr eləmişəm. İndi də fəxr eləyirəm, qürur duyuram. Ona görə ki, o şəhiddir deyə deyil. O, hər zaman fəxrimiz olub və nə bilim, 30 il yaşadı. Ömrünün 30-cu ilində bizdən ayrıldı. Bilmirəm. Amma çox böyük, çox böyük tarix yazdı. Qürur verici bəli. Bir xatirələr buraxdı. Siz dediniz 21 sentyabr, biz başqa şəhid ailələrlə də söhbət eləyəndə maraqlıdır ki, sırf o hərbinin içində olanlar xəbərdar idilər, hətta heç ailələrinə də bildirmirdilər hara getdiklərini, müharibə başlamazdan 1-2 gün əvvəl yollanmışdı.
yəni hərbi həkim də deyilmiş, sırf stomatoloq kimi necə təlimə çağırılıb, ümumiyyətlə çağırılıb, özü müraciət eləyib? Qardaşım hərbi həkim deyil, stomatoloq idi, amma özü kurs keçib, kursda leytinant rütbəsi almışdı. Naxçıvanda 1 il 9 ay xidmət eləmişdi. Sonra qayıtmışdı öz işinə də. Bəlkə də müraciət eləyibmiş, heç xəbəri yox imiş. Biz bilmədik. Bizi yəni çünki elə tez təlimə çağırıblarsa, yəqin o müraciət eləyibmiş özü. Yəni sıradan stomatoloq deyilmiş artıq. Bəli. Onun bir əvvəli də var imiş. Amma son günə qədər bizə bilindirmirdi. Deyirdi bizə yaxşıdır. Bir dəfə mən telefonla onun danışırdım. Müharibə gedirdi, qızğın müharibə gedirdi. Sonra dedi ki, gözünüzə dönüm, necə vurdular, necə atdılar. Mən dəhşətə gəldim ki, qaqam sən hardasan? Yəni sən axı deyirsən hospitaldayam. Dedi, yox, yox, Seva, mən kənardayam, amma dağın dalından görsənir. Ona görə o bizə demir. Amma sadəcə olaraq deyirdi, 3 gün zəng satmayacaq mənə, 5 gün zəng satmayacaq. Elə deyirdi, narahat olmayın. Deyirdi, burada zariyatkaya qoymağa yerlər yoxdur. Biz də inanırdıq, onun qayıdacağına inanırdıq. Və ailəlikcə həmişə Şuşanın alındığı günü gözləyirdik. Bizə elə gəlirdi ki, Şuşa alınan gün müharibə bitəcək. Millətif qayıdacaq. Və millətif də qayıdacaq. Düzdür, Şuşa alındı və həmin gündə müharibə bitdi. Bizim yaralı yerimiz Şuşamız alındı. Təkcə millətif qayıtmadı. Amma mən onun nə vaxtsa gələcəyinə inanıram. Bu da mənim ona olan sevgimdir. Yəqin ki, ona görə mən ona hər an yanımda hiss eləyirəm. Əslində, bəli, İçimizdə, onlar bizim ruhumuzda yaşayırlar. Bəli. Əbədiyyət qazanıb. Mən ona hiss eləyirəm, hər zaman hiss eləyirəm. O mənim üçün hər zaman var. Onun klinikasında şəkillər vurmuşuq, digər həkimlərində, özünün də şəhid yazmamışıq. Sadəcə elə bilirəm ki, indi işə gedib, axşamda gələcək. Belə hər gün, bir gün gələr deyə hər gün gözlədiyimdir. Və mən qardaşımla və ümumiyyətlə qardaşım bu hadisədən sonra mən 3000 şəhidin hamısına özümə qardaş bilirəm. Əslində onlar hər birimizin qardaşıdır. Bizi bu şanlı tarixin bir parçasına çevirdilər. Bugün biz rahat, firavan yaşayaq deyə, gülək deyə öz şirin canlarından, qanlarından keçdilər. Hər birini ehtiramla yad edirik. Onlar bizim şərəfli tariximizdir. Bəli. Ramilə xanım, yəqin ki, siz digər şəhidlərimizdən də yazmışsınız. Maraqlıdır ki, sırf şəhid həkimlərimizin həyat yoluna nəzər salanda, onların xarakterlərində, ömür yolunda sizin üçün cəlb edici gələn, fərqli gələn daha çox nələr oldu? Sevinc, o qədər bənzərdir ki, həyat yolları, təsəvvür edirsiniz. Birindən, hətta mənim anam oxuyanda kitabı dedi ki, elə bil, onları deyir, hamısını bir yerə yığanda, elə bilirsən ki, bir həyat barədə oxuyursan. Hə, çox qəribədir, çox taliləri o qədər bənzərdir, o qədər oxşardır. Hamısının dediyim kimi də istəyi hərbi həkim olmaq olub. Hamısı dərhal müharibəyə yollanıb. Hamısı göz görə-görə ölümün gözünün içinə baxıblar, ölümə özlərin atıblar. O şəhidliyə özlərin atıblar. Orada bir neçəsində, məsələn, oldu ki, Adil Əfəndiyev, Allah rəhmət eləsin, məsələn, Adil Əfəndiyev Anar Əliyevlə bir yerdə şəhid olublar. Anar Əliyev onun komandiri olub. Anar Əliyev yaralananda, deməli, vurduqları yerə, o mərmi atılan yerdə Anar yaralanıb və Anar Adil Əfəndiyevi çağırıb, Adil, doktor deyib, mən yaralandım, mənə kömək elə. Bu tərəfdən Adil Əfəndiyevi tutublar ki, getmə ora. Düşmən bir vurduğu ilə 3 saniyədən, nə bilim, bir neçə dəqiqədən sonra təzdən bir də vurur. Bilir ki, axışacaqlar. Bilir ki, onu xilas eləməyə gələcəyik, özdə komandiri vurub da. Adil Əfəndiyev deyib ki, mən necə getməyə bilərəm? O məni çağırır və ona yardım lazımdır. Adil Əfəndiyev ora çatan kimi təkrar bir də vurublar və onlar ikisi bir yerdə şəhid olublar. Və bu bir neçəsinin taleyində elə təkrar olunub. Təsəvvür eləyin. Elə bil ki, əvvəlcədən yazılıb qoyulmuş bir senaridir. Deyirlər film kimi. Film kimi, ay sağ olun. Yaşadıq onu. Hə, biz onu yaşadıq. Elə bil, əvvəlcədən yazılmış senaridir. Çox qəribə gəlir adama. Nə bilim, Akşin Ənbərli, məsələn, Akşin Ənbərlidə də
eyni senari olub. O da komandiri xilas eləməyə, yaralı zabiti xilas eləməyə gedib vurublar. Akşın Ənvərlidə biraz fərqli olub ki, o sadəcə mühasirəyə düşüb yaralı olub. Mühasirəyə düşüb, onunla bərabər yaralanan 3 ya 4 nəfər olublar. Onlar da mühasirədə olublar. Amma onlar mühasirəni yarıb çıxa biliblər, Akşın Ənvərli çıxa bilməyib. Deməli, onun özünə vurmalı, özü üçün, onların hamısında özünə vurmalı, yəni yaralı ağrını kəsmək üçün, qanı dayandırmaq üçün xüsusi iynə var. İndi mən bilmirəm, o nə iynədirsə. Özləri üçün çantalarında o sonuncunu özlərinə saxlayırlar da. Akşın Ənvərli sonuncunu... Yəni, hazır olublar. Akşın Ənvərli sonuncunu yanındakına vurub və o deyib ki, mümkün qədər yar get, kömək gətir, məni də xilas eləyin də. Və o iğnəni vurduğu oradan çıxıb, o üç nəfər oradan çıxıblar, Akşın Ənvərli qalıb. Onlar qayıdıb Akşın Ənvərlini həmin yerdə tapmayıblar. Düşmən oranı vurduğu üçün, düşmən oranı gördü deyə Akşın Ənvərli yumalanıb aşağı özün bir təhər salıb bir yarğana da və həmin yarğanda da qan itkisindən şəhid olub. Həmin o yarğanı tapa bilməyiblər də, gəliblər geri, döyüşə-döyüşə gəliblər geri və onu tapa bilməyiblər, qayıdıb çıxıb gediblər. Qələbədən sonra Akşın Ənvərlini, haradasa bir həftə sonra deyəsən, bir həftə sonra xüsus təyinatlar gediblər və bir neçə şəhidlə onu oradan götürüblər artıq, şəhid kimi götürüblər. Yəni, xilas eləməyə çatmayıblar. Çoxunun yəni, taleyində belə bax, film kimi hadisələr olub və bənzər hadisələr olub. Onları inanırsız, hər ailə ilə görüşüb qaydandan sonra mən onu o yazını işləyəndə, onlarla görüşəndə bir yaşayırdım o ağrını. Yazanda bir yaşayırdım, təkrar yaşayırdım, təsəvvür edin, çox ağrılıdır. Kaş bugündən sonra, nə bilim, çox sevinçli hadisələrdən yazaq, şən hadisələrdən yazaq, daha belə şəhidlərdən, yəni ağrılı yazılar yazmayaq. Qəribədir ki, onlar sanki simaca da bir-birlərini oxşuyurlar. Biz şəhid evlərinə gedəndə görürük, evdə onların elə fotoları qarşılır bizi. Hamısı nurlu, güləri simalar, ömür yollarına baxanda görürsən ki, elə ömür yolları da oxşuyur, xarakterləri də oxşuyur, hətta uşaqlıqları, hamısının qonşusu, qohumu haqlarında eyni sözü deyirlər. Seçilmişlər. Görsən ki, təsadüfü deyil. Bax, uşaqlığı deyirsiniz də. Məsələn, mən bəzən deyirəm ki, bu şəhid ailələri niyə görəsən, hamısı deyir ki, məsələn, mənim övladım məktəbdə çox yaxşı oxuyurdu, çox tərbiyəli uşaq idi, amma mən onların müəllimləri ilə də görüşdüm, valideynləri ilə də görüşdüm, sinif yoldaşları ilə, tələbə yoldaşları ilə, bir yerdə döyüşdükləri insanlarla görüşdüm. Yəni, ola bilməz ki, bunlar hamısı elə bir-birin dediyin təkrarlasın. Ayrı-ayrı məkanlar, ayrı-ayrı rayonlar, bölgələr. Və görürəm ki, həqiqətən də, məsələn, Akşın Ənvərlidən bayaq danışdım, çox gözəl rəsm əsərləri var. Otağın anası bəziyib onun rəsm əsərləri ilə, onun əl işləri ilə, rəssamlığa gedib uşaqlıqda. Yəni, rəssamlıq hara, həkimlik hara, hərbi həkimlik hara, yəni bir çiğnində tip çantası, bir əlində döyüş tüfəngi, həm döyüşürsən, həm yaralıya yardım eləyirsən, amma sən ruhunda bir rəssamsan, təsəvvür eləyin. Və dərslərin çox gözəl oxuyub, çox əl oxuyub. Eyni ilə də başqa şəhidlər, Adil Əfəndiyevin özü də, Anarın özü. Məsələn, ola bilər ki, mən kiminsə adını çəkərəm, kimin adını çəkmərəm, ona görə istəyirəm ki, haqsızlıq olmasın. Onların 10 nəfərin, onun da istəyirəm ki, adların hamısını oxuyam. Adil Əfəndiyev, Anar Məmmədov, Akşın Ənvərli, Azər Şəmilov, Mirlətif Ağayev, Turqud Xəlilbəyli, Nurlan Fərəməzov, Rasim Abdullayev, Şöhrət Qasımov, Taryel Salmanov. Bax, Taryel Salmanov, axırıncı onun adını yazmışam. Diş həkimi idi. Hə, o da diş həkimi idi, o da stomatolog idi, o da həyatını qurmuşdu, rayonda yaşayırdı. Və orada özünün klinikası var idi. Qurmuşdu da, artıq onun öz xətti ilə gedirdi. Seçə bilərdi, bu bir həyatı seçə bilərdi. Ailə qurmuşdu, balaca qız övladı var idi. Getməzdi də, elə eləyərdi ki, getməzdi, amma getdi. Deyirlər, indi siz də danışsınız, bayaq öz döyüş yoldaşlarını necə qoruyublar. Deyirlər, candan əziz bir şey yoxdur, amma biz indi müasir dövrümüz olduğu üçün bu müharibədə daha çox gördük də. Bir var ki, yazılanları oxuyaq, kitabdan oxuyaq, hansısa səhifələrdən oxuyaq. Amma biz bunun canlı-canlı şahidi olduq ki, o qəhrəmanlarımız üçün candan əziz olan necə dəyərlər var. Təkcə vətən torpağı deyildi, həm də
o döyüş yoldaşları. Bəziləri var idi ki, kimisi subayı qoruyurdu ki, sənin həyatın qarşıdadır, hə, özünü onun önünə atırdı. Kimisi evli olanı, övladı olanı qoruyurdu ki, sənin balaların var. Yəni, həqiqətən hamısını bu dəyərlər birləşdirirdi və qarşısında baş əyiləcək dəyərlərdir. Hə, siz deyirsiniz, biz kimi bundan sonra gözəl şən hadisələrdən yazaq. Əslində, onların elə bizə ölümlərindən sonra da buraxıb getdikləri çox böyük dəyərlər var ki, bundan sonra da bizim həyatımıza istiqamət verə bilər, işıq saça bilər. Mən istəyirəm ki, elə Mir Lətif Ağayevin biraz uşaqlığına nəzər salaq, sizlə münasibətlərinə. O, hərbiyə yollananlar orada çox ciddi xarakter alsalar da, biz onların ailə həyatlarına nəzər salanda görürük ki, necə şən, humorist insanlar olub. Həmişə ətrafında. Mir Lətif çox zarafatçıl olub. Xüsusən anası ilə çox yaxşı zarafatlar. Çox zarafatçıl uşaq idi. Qaynar uşaq idi. Neçə yaş fərqiniz var idi? 9 yaş. 9 yaş. Bizdən 3 bacıdan sonra gec olmuşdu da. Mən bir qardaşım da var, o böyüdü. Qucağımızda böyümüşdü. Çox qaynar uşaq idi. Bir yerdə durmurdu. İdmana gedirdi. Hər şeydə, yəni hər yerə gedirdi də idmana, Qurana, hər şeyin özü deyirdi ki, mən Çindistanda oxuyacam, həkim olacam. Mənim atam həkim olub. Uşaqlıqdan Mir Lətifin də ağlı kəsəni, özünü dərk eləyəni deyirdi, həkim olacam. Həkimlik 7 ildir, 6 il, 7 ildir. Mənim qardaşım 25 il atamın əlində həkimliyin həm nəzəri, həm də praktiki öyrənmişdi. Özü də böyüyəndən sonra deyirdi ki, mən stomatologam, amma stomatologdan başqa hər işlə məşğul oluram. Belə deyib zarafat, hamı ona müraciət eləyirdi. Bir də idmana getmişdi, idmanda medalları var idi. Bəlkə də o idi, onu çox irəli apardı. Həm fiziki gücü, həm də ki, o gözün açandan yardım eləmək bizim ailədə yardım sevərliyi də. Yəni xeyirxahlıq, yardım sevərliyi. Mənim atam uşaq həkimi olmağına baxmayaraq, biz Cəlilabaddanıq əslimiz orada, yəni kənddə gedəndə orada hər xəstəyə baxırdı. Ona görə Mir Lətif, bir dəfə Rasim adında qardaşımız var, qazi, xüsusi təyinatda. Onun çıxışına qulaq astım müharibədən sonra. Dedi ki, mənim yaramı, güllə yarası dəymişdi. Onu bir həkim çıxartdı. Çıxardandan sonra elə ustalıqla çıxartdı. Dizindəki gülləni, dizindəki qəlbəni, hə, onu Mir Lətif çıxardıb. Və deyib ki, bu da deyib ki, necə çıxartdın ustufunanda, yəni mən heç hiss eləmədim. Deyib ki, yəni, o çıxartmaq məsələsinə görə də deyib ki, mən stomatologam da. Qaqa, mən stomatologam. Qaqa, mən stomatologam. Sonra mən zəng elədim, öyrəndə dedi ki, Mir Lətif idi. Mir Lətif Qubadlıda şəhid olmuşdu. Bayaq siz dediniz, irəli getmək. Qubadlıda körpü uçunmuş. Ermənilər vurub dağıdılmışlar. Sanitar maşın ora keçməyib. Yəni, yoldaşlarının danışdığından deyirəm. Yəni, mən orada olmamışam. Deyir, getməyə bilərdi. O təyinat aparan maşına minib, ondan gedib. Onu deyiblər ki, ora vurulur da, yenə vura bilərlər. Deyib, orada uşaqlar, bizim əsgərlərimiz qan itirmədən həlak olurlar. Düzdür. Ona görə mən orada yardım eləməliyəm. Deyirlərə görə 200-dən çox yaralını 20 şəhidi döyüş meydanından çıxardıb. Onun fiziki gücü ona imkan verirdi və xüsusi təyinatlılarla, yəni bu Rasim qardaşımızda xüsusi təyinatlı olub. Digər bir həkim var, o da xüsusi təyinatlılarla da hətta irəli gedirmiş deyirlərə görə. Əslində, onlar həm də deməli, vuruşmağa gediblər oraq, can xilas etməyə yox, həm də vuruşmağa gediblər. Məsələn, həkim qospitalda onlar da, düzdür, yaralılara xidmət edir. Onlar bir vasitə kimi baxıblar buna. Bəli, bunlar döyüşçü həkim olublar. Həm döyüşüblər, həm də yardım ediblər, yaralılara yardım ediblər. Orada bir anar, şəhid həkimlərin arasında anar var. Anarın daha çox döyüş yoldaşları ilə mən söhbət eləməli oldum. Yəni, onun döyüş yolu ilə bağlı. Bir qazi danışdı mənə ki, deməli, Anar gedirdi döyüşə, döyüşə gedirdi, çantasını da özü ilə aparırdı, həm döyüşürdü, həm yaralılara yardım edirdi. Qayıdıb gələndən sonra, deyir, burada məsələn, o dincəlməlidir də artıq. Məsələn, bir neçə saatdən sonra növbəsi döyüşə, yenə gedəcək. Amma deyir, burada da gəlirdi, deyir, burada
başqalarına, burada olanlara yardım edirdi. Məsələn, həmin bu qazi deyirdi ki, mən deyir, hamıdan gizlətmişdim, mənim su dırğam var idi. Mən deyir, onu heç kimə deməmişdim, bildirməmişdim və getmişdim cəbhəyə. Əslində deyir, mənə olmazdı. Düzdür. Xüsusi iynə var idi, deyir. O gəlirdi, deyir. Gəlib, deyir, gedib gözünün acısını almaq əvəzinə dərhal deyir, gəlib məni tapırdı ki, gəl, gəl, sənin iynə yox, lənət şeytan. Sistem köçürürdü, deyir mənə. Onu ayaqda sıxmamış. Mənə deyir, sistem köçürürdü. Mən onunla deyir, elə bir şərt kəsmişdim ki, sən bu sirri heç kimə deməyəcəksən ki, sən burada məni bu sistemlə saxlayırsan da, deyir. O deyir, sonra deyir, onun deyir, şəhid olmağına inanırsınız, deyir. Mən eşidəndə çox xatirələr danışdı onunla bağlı. Yəni, o orada kimə necə yardım eləyirdi, necə bir insan idi, yəni bu həkimliyindən, bir döyüşçü olmağından əlavə necə bir insan idi. Birdən deyir, öz-özünə oturub deyir, elə zümzümə eləyirdi, deyir. Məsələn, sistemi mənə köçürə-köçürə deyir, elə gözəl oxuyurdu ki, deyir. Səsin deyir, ucaqtımırdı, yavaş-yavaş, bəmdən oxuyurdu da. Deyir, deyirdim ki, qardaş, sən ana, biraz belə zildən oxu, görüm səsin. Deyir, deyir ki, istəmirəm hamı eşitsin də. Yəni, mən özüm üçün, ruhum üçün, içim üçün oxuyuram, dincəlirəm oxuyanda. Yəni, bu, belə ruh adamları olublar. Görürsünüz, belə gözəl səsi olan, belə rəssamlığı olan. Hər tərəfli belə, olublar, hər tərəfli, həqiqətən də. Hərdən o qədər yanırdım ki, yaza-yaza. Onlarla söhbət eləyə-eləyə, o qədər belə yangı keçirdi içimdən ki, niyə məhz onlar? Niyə bu seçilmişlər? Yəni, bunlar sağ qalsaydılar, Azərbaycana daha çox faydaları dəyərdi. Daha çox insana faydaları dəyərdi. Amma onlar o yolu seçdilər və, nə bilim, özlərini oradan lazımlı bildilər. Misli yoxdur da, onların o faydasının misli yoxdur. Əslində, təbii ki, biz onları itirdiyimiz üçün üzülürük, üzülməliyik, çox böyük itkidir. Amma onlar bu lazımlılığı bilməsələr, onlar bu ürək sahibi olub getməsələrdi, biz bugün bu nəticəni də əldə edə bilməkdik. Elə yetişməsəydilər. Onların hesabını olub. Yəni, hər kəs özünü qorusa, hər kəsin ailəsi öz balasını qorusa, öz həyat yoldaşını qorusa, bəzən şəhid anaları, ataları danışanda kiməsə heyrətli gəlir ki, necə belə böyük ərdəmlə danışırlar ki, vətən sağ olsun, mənim övladım sırf vətəni xilas eləmək üçün gedib. Bəzən xəritədə şəhid ataları göstərir ki, bax bu ərazinin, bu rayonun alınmasında mənim oğlumun rolu olub. O olmasaydı, bəs mənim oğlum getməsə necə olardı bu torpaqları? Bax, əksəriyyəti də elə deyib. Bax, neçəsinin anasından eşitdim ki, məsələn, dayısı hətta, dayısı buna zəng eləyib deyir. Deyib ki, Mir Lətiflə də olmuşdu deyəsən, nişanlısı da zəng eləyib demişdi ki, bax, eyni senaridir, görürsünüz yenə. Mir Lətifin nişanlısı zəng eləyib ona demişdi, xısıldamışdı qulağına ki, özünü qoru. O da demişdi ki, özümü qorumağa gəlməmişəm, vətən qorumağa gəlmişəm də. Başqa birisinin deyində adı yadıma düşmür, xatırlaya bilmirəm hansı şəhiddir, üzrlü bilin. O dayısı zəng eləyib demişdi ki, oğlum, bax, özümü qoru, ha, deyəsən, tariyyəli neydi? O da demişdi ki, özümü qorumağa gəlmişəm, dayı. Mən vətəni qorumağa gəlmişəm, mən yaralıları qorumağa gəlmişəm. Bunun bəşəri problemi də hər birimizin qatısında. Özümü qorumağa gəlmişəm. Əslində, bu şərait necə qəhrəman oğullara sahib olduğumuzu göstərdi. Bəzən o uşaqlar var, bəlkə də elə bu yaxınlarda mən avtobusda gedəndə yanımda iki gənc söhbət edirdi. Bəlkə də belə görkəmlərinə baxanda heç bilməzdin ki, onlar döyüş yolu keçiblər də. Belə cılız bədənləri var idi, uşağı oxşuyurdu. Amma danışıqlarından belə başa düşdüm ki, onlar hətta qazidirlər və bizim bəlkə də milləti və yaxud haqqında danışdığınız Anar, Adil, onlar hələ də bizim içimizdə yaşasaydı, onların necə bir cəsarətə, ürəyə sahib olduğunu bilməyəcəkdik, lazımı dəyəri verməyəcəkdik. Bəlkə də onlar elə öz dəyərlərinin də bilinməsini istədilər, kim olduqlarını sübut etmək istədilər. Bəs onların yetişməsində sizcə, o ailənin nə dərəcədə rolu olub? Yəni, onları hansı tərbiyə, hansı mühit yetişdirdi? Görsünüz, Ramilə xanım da danışır, biz özümüz də şahid oluruq ki, həqiqətən xüsusilə seçilmişdilər, hər tərəfli idilər. Hətta onların həyat yoldaşları belə danışanda biz görürük ki, xanımlarına münasibətdə belə çox nümunəvi olublar. Biz bir dəfə bir terapiya keçirdik, psixoloq dedi ki, bəlkə də hansısa bir mənfi xatirələri olsa, onlara daha rahat olardı ki, bax, nə vaxtsa məni incidib də, eləcə də digər ailə üzvləri olsun. Amma mən düşünürəm ki, elə nə yaxşı ki, belə insanlar olublar. Yaxşı ata, yaxşı həyat yoldaşı, yaxşı qardaş. Bugün onları belə çox xoş xatirələrlə yada salırıq. Sizin ailənin yanaşması necə idi? Necə yetişdirilmişdi belə bir qəhrəman? Mən indi öz ailəmdən danışsam,
onun həkim kimi böyüməsində atamın rolu olub və hətta anamın da insan pərvər kimi bizim evdə ən çox təbliğ olunan şey insan pərvəri idi. Və biz gözümüzü açıb həmişə gecəsi gündüzü olmadan atamın yardımını görmüşdük. Və mən 92-93-cü illərdə də müharibə təzə başlayanda atamın Ağdamdan dostları var idi. Onu gətirdi. Ailələrə 11 nəfər köçkünlər bizim evdə qaldı. Biz gözümüzü açıb bunu görmüşdük. O tərbiyəni almışdıq. Görürsünüz, hər bir amil rol oynayır. Bəli, bəli. Mir Lətif gözünü açıb görüb ki, məcburi köçkünlər var onların evlərində. Biz var deyələr ki, özümüzü düşünək. Onlara sığınacaq veriblər. Bəli, yəni bu indi fakt olaraq 11 nəfər bizdə 2 ilə qədər bizim evimizdə qaldılar. Atamla gördü, anamla gördü. Mən belə düşünürəm. Həm də onlar o başına gələnləri bilirəm də, mən də onu yaşamışam, o məcburi köçkünlər. O başlarına gələnləri hər addımda danışırlaraq, hər saniyə danışırlar. Onu danışdıqsan, o stresi biraz atırsan. İndi görün o ailədə, o uşaqların yanında nə qədər danışılıbsa, o nələr eşidiblərsə. Bax, onun hamısı bir növrədir də. O yığılır və gəlir olur, o gedir şəhid olur. Əslində, birinci Qarabağ müharibəsi, belə deyək, ikinci Qarabağ müharibəsinin əsgərlərini yetişdirdi. Girişi oldu. O vaxt dünyaya gələnlər bu müharibədə qələbə qazandılar. Onların anaları üçün, valideynləri üçün ümumilikdə daha çətindir. İki müharibə keçdilər. Siz dediyiniz kimi məcburi köçkünlük həyatı yaşandı. Və çox şükür ki, əslində belə nəticələndi. Bütün o ağrı acılar qələbə ilə yekunlaşdı. Ailələr var ki, 90-larda da şəhid verib. Bəli, ailə üzvünü. 44 günlük vətən müharibəsində də şəhid verib. Çox, əslində, bax, çox qürurluyuq, çox belə xoşbəxtik ona görə ki, nəhayət ki, bu qələbi ilə nəticələndi də, nəhayət ki, torpaqlarımızı... Hak etdiyimiz qələbəni. Hə, nəhayət ki, torpaqlarımızı azad eləyə bildik. Yəni, bu davam eləsəydi, görün nə qədər faciələr baş verərdi. Amma indi heç olmasa gələcək faciələrin qarşısı alındı. Bax, onlar öz sinələrini sipər elədilər o faciələrin qarşısına. Bizim körpə balalarımız artıq, belə deyim də, o qorxu, o xoftan azad olub da. Biz elə valideyn olaraq da o xoftan azad olmuşuq. Çünki o müharibənin içində olanda istər-istəməz nə vaxtsa bitəcəyinə də inanmırdıq. Düşünürdük ki, bəlkə də bizim indi uşaqlarımızın 6-7-8 yaşı var, amma biz də yenə müharibənin içinə əsgər yola salacaq. Düzdür, bu bizim borcumuzdur, amma istər-istəməz... O duyğuları yaşayırsan. Əskər yola salacaq, düşünə-düşünə də həm də məqlubiyyətin də bir əzginliyi var idi içimizdə. Yenə məqlub olmaqdan bir qorxu var idi. Bax, o qorxu yox oldu artıq. Yəni, biz əskər yola salacaq və həmişə qalib olacaq, düşünür, ruhu var indi içimizdə. Bəli, bəli. Əslində, biz təkcə torpaqlarımızı yox, o qürurumuz qayıtdı, bütün o natamamlıq kompleksindən azad olduq. Yəqin ki, siz istəyirsiniz də jurnalist kimi müxtəlif peşə sahibləri ilə danışanda. Bu bizim istər şəxsi həyatımızda, istər iş həyatımızda özünü göstərir. Daha bütöv yanaşırıq, psixoloji olaraq yanaşmamız dəyişib hər şeyə. Bir var ki, məqlub olasan, bir də var ki, o boyda bir yol keçəsən və bu qələbəni əldə eləyəsən. İndi biz azad olan torpaqlarımızda artıq fəaliyyətlərimizi qururuq, layihələrimizi orada həyata keçiririk, artıq o torpaqlardan yazırıq, sakinlərin... İndi inkişafla məşğuluq da, yəni... Dikib qrup yaratmaqla, nə bilim, inkişaf etdirməklə, gələcəklə. Biri var ki, ölkədə müharibədir, sən yerində döyürsən, yerində. Yəni, bunu həll eləmədən inkişaf yoxdur, irəli gedə bilmirsən. İstəyir dövlət olaraq, istəyir xalq olaraq, ölkə olaraq, istəyir fərd olaraq. Düzdür, qarşında o sənin maniyədir, sənin inkişafın yolunda. Bir sual verəndə deyirlər, bizim Qarabağ boyda dərdimiz var, problemimiz var. Yəni, başqa problemi həll etməyə də o, siz dediyiniz kimi, yol vermirdi. Birinci deyirdik, Qarabağ problemini həll edək. Gələcəyə dair arzularımızı soruşanda deyirdik, Qarabağ azad olunsun. Bəlkə də kimsə inanırdı buna, kimsə inanmırdı, amma yenə də arzu olaraq dilimizdə idi. Heç vaxt ümidimizi üzmürdük və o qəhrəmanların sayəsində də bu arzu gerçəkləşdi. Hətta mənim ən çox təsirləndiyim bir məqam da odur ki, onların videolarına baxırıq da, müasir dövr olduğu üçün o telefonlara çəkildi, bir də elə tarix yazıldı, hamısı. Gülə oynaya gediblər də, insana qəribə gəlir ki, necə sən ölümün qucağına atılırsan, gülənin qabağına atılırsan, amma belə
oynaya-oynaya gedirdiler. Hamısı mahnılar oxuyurdular. O siz dediğiniz əvvəlcə, kimi... deməli, əvvəlcə ruhumuzla, düşüncəmizlə qazanmışdıq o zəfəri. Bəli. Onu ruhən, düşüncə ilə qazanmasaydın, fiziki cəhətdən gedib qazana bilməzdin. İnsan özü ona hazır olmalıdır da, görünür. Baxın, 90-lardan bəri biz məğlub olmuşduq. O məğlubiyyətin sindromu var idi hər birimizdə. Amma məğlub olsaq da bilirdik ki, biz zəif xalq deyilik. Bizim döyüşçülərimiz də zəif deyil. Həm də haqlı olmağın verdiyi bir güc var idi. Bəli, sadəcə 90-larda həm müstəqilliyimiz təzə idi. Həm ordumuz tam formalaşmamışdı, beynimiz, düşüncəmiz tam o müstəqilliyə uyğunlaşmamışdı. Görünür bunun üçün bir zaman lazım idi. Görünür bir zaman lazım idi ki, o zamanda o 30 ildə yetişdi və biz o şükür o qələbəni qazandıq. İndi o sindromdan da qurtulduq. Beynimizdə, düşüncəmizdə bugündən belə ancaq qələbə sindromu, zəfər sindromu olacaq da. Yəni, fərd olaraq da biz heç nədə məğlub olmayacaq. Qalib xalq ruhunu qorumaq, gələcək nəsilə ötürməkdə əslində elə siz ziyalıların, publisistlərin, jurnalistlərin bir növ öhdəliyinə çevrilib. Çünki onu qorumaq xüsusi bir yol tələb edir. Xüsusi bir missiyadır. Yəni, şəhidlərimiz, ordumuz bu qələbəni qazandı, tamam, burada bitdi, yox. O ruhla davam etməliyik, bütün situasiyalarda, bütün işimizdə özünü göstərməlidir. Anaların da rolu çox böyükdür burada. Anaların, bazı ziyalılar deyirsiniz, anaların rolu. Baxın, Mir Lətifin çox kübar bir anası var. Yaşlı qadındır, çox kübar, o qədər nur üzlüdür ki, Mir Lətifin təbii ki, əvvələ onun bətnində yetişməyində, sonra da onun tərbiyəsində anaların çox böyük rolu var. Düzdür, əslində, tarixi davam etdirir, düz deyirsiniz o analar. Öz danışıqlarıyla, sözlərlə, həqiqətən heyrətlə qarşılamamaq mümkün deyil ki, övlad itirməkdən ağır bir şey yoxdur da, yəqin ki, dünyada. Amma buna rəqmən necə böyük ürəklə danışırlar. O şəhid anasının qüruru. O qüruru, baxı, o obraz var. Görürsünüz, bizim analarda o var. Əksəriyyətində var o. Hamısında deyərdim. Bəs onların, yəqin siz də yoldaşları ilə, ailələri ilə danışmışsınız, bilirsiniz, hansı arzuları var idi gələcəyə dair, elə siz özünüzdə ailəsi olaraq? Nələri etmək istəyirdilər, istər şəxsi arzuları olsun, istər ictimai, milli arzuları? Mir Lətifin həkim idi, nişanlısı da həkim idi, Türkiyədə nişanlısı oxuyurdu, Mir Lətif də uzmanlığa klinika açmışdı burada, Life Dental adında. Adını da ona görə Life Dental qoymuşdu ki, xaricdə şəbəkələrini açacaqdı. Amma deyirdi, mən Bakıdan idarə eləyəcəm. Bu İndi əziyyətlə qurduğum klinikanı heç nəyə dəyişmərəm də. Yəni, arzuları böyük idi bir həkim kimi. Bir həkim ailəsi olacaqdı, özəl klinikaları olacaqdı, mərkəz Bakıda və xarici ölkələrdə də o davam elətdirəcəkdi, yəni filialları olacaqdı. Mir Lətifin arzuları bu idi. Hamısının arzularının artıq məndə... İşinin uzmanı. Əsas məqsədi o idi, işin uzmanı olmaq lazımdır. Nə iş peşənin sahibi olursansa, onu layiqincə. Müharibədə də layiqincə yerinə yetirdi, ən önə getdi. Bir ay gecə-gündüz dayanmadan xidmət elədi. Bəs digər şəhidlərimizin də arzularını bilmək istəyirəm, sırf şəhid həkimlərimizin. Bax, deməli, Akşin Ənvərlinin məzarı Qəbələdədir. Qəbələnin Xırxatala kəndindəndir. Həmin o Xırxatala kəndində də məzarı var. Məzarın üstündə, deməli, baş daşında bir əvvəldə şəkili qoyulub, şəkili var o öz Akşinin. Bir də məzarın baş daşının arxasında, dimdik ayaq üstə həkim xalatında, ax xalatda, boynunda da o, belə baxırlar, yoxlayırlar onun adı nədir, bilmirəm. O cihaz, boynunda da o cihaz. Anası ona baxa-baxa bir şey dedi mənə. Dedi ki, baxdı-baxdı, belə döndü mənə, dedi ki, O qədər xəyal qurmuşdum, arzu eləmişdim də, oğlumu ax xalatda həkim görəcəm. Onun özünün də ən böyük arzusu bu idi da, ax xalatda xidmət eləmək. Amma dedi, biz onu görə bilmədik. Bu şəkli dedi, tələbə vaxtı təcrübədə olanda telefonla çəkmişdi, dedi, göndərmişdi bizə. Bizim deyir ki, onu ax xalatda və o cihazla gördüyümüz yeganə şəkil oldu və biz onun baş daşına vurduq.
Yani bak elə bu hadisənin özü göstərir də ki, görün ailələr, onlar özləri o nə qədər arzuları oldu. Arzuları yarımçıq qalan, hə, nə qədər arzuları var idi və onlar hamısı yarımçıq qaldı. Bəs bu hekayələrin içində Ramilə xanım yaza bilmədiyiniz nələrsə qaldı? Və yaxud indən belə də bəlkə də onları yazmaq istəyərsiniz bu həyat yoluna aid, bu hekayələrə aid. Yox, hamısını yazdım. Heç nəyi saxlamadım. Məsələn, elə şey vardı ki, məsələn, biri istədiyi qız vardı. Burada Bakıda oxuyurdu, tibb universitetində oxuyurdu. Qız tamam başqa universitetdə oxuyurdu. Amma bir-birlərini istəyirdilər və ayrı-ayrı rayonlardan idilər. Oğlan sadəcə bacısına demişdi ki, mənim istədiyim qız var və filan rayonlandı. Ailəsinə deyə bilməmişdi, aça bilməmişdi. Çünki bir qorxusu var idi ki, anasının gözaltısı var. Anam bunu mənə almayacaq, istədiyim qızı mənə almayacaq. Amma müharibəyə getməzdən bir gün əvvəl bacısına deyib ki, anamdan soruş, filan rayona elçi gedər, o qızı mənə alar. Hə, bunu mənə anası danışır və ağlaya-ağlaya danışır ki, deyir, qız deyir, qızım deyir mənə deyəndə, deyir, dedim ki, hə, niyə getmirəm, niyə almıram, əlbəttə gedərəm, alaram. Tək öz istədiyidir də, öz istədiyi olsun, mən onu heç nə məcbur eləyə bilmərəm. Hə, və o şəhid olandan sonra həmin qız gəlib o rayona, öz rayonlarından gəlib bir rəfiqəsi ilə, görünür ki, o da öz ailəsindən gizlədib onu. Gəlib ora, amma evlərinə gəlməyib, elə qapıda da deyib ki, mən onun məzarına baş çəkmək istəyirəm də, heç kim də getməsin, sadəcə məzarın yerindəyin. Gediblər, deməli, bunların, amma deyir, ailə atası ilə, oğlanın atası ilə anası deyir, ürəyimiz durmadı. Bunların maşının arxasından biraz ara verib, məsafə verib, biz də getdik. Getdik deyir, gördük ki, deməli, qız özü ilə gələn rəfiqəsini də məzarlıqdan içəri girməyə qoymuyub. Deyib ki, sən qapın... Tək qalmaq istəyir. Və qarlı deyir, çovğunlu bir gün, o şimal rayonudur. Qarlı deyir, çovğunlu bir gündü deyir. Saatlarla qız deyir, o məzarın üstündə, yanında oturdu, qarın üstündə oturdu deyir və biz hiss eləyirdik ki, deyir kənardan, o nə isə danışır onunla, nə isə danışır da, nə isə söhbət eləyir. Və mənə bunlar onu danışdılar. Sonra deyir, biz axır rəfiqəsini deyir, göndərdik ki, get daha, get daha, onu gətir, o soyuqlayacaq da. Biz deyir, o qızı görməmişdik, heç nə işitməmişdik, amma bacısı deyir, bizə demişdi ki, istədiyi qız var filan rayonlandı və elçi getmək, fikirəşi düşünürdü ki, qaydandan sonra Aramgil elçi gedər. Biz deyir, o qızı gördüyümüzdə o oldu, o deyir, getdi, ondan sonra deyir, bir daha da gəlmədi, qayıtmadı, bəlkə deyir, məzara gəlir, gedir, xəbərimiz yoxdur deyir, bir daha deyir, amma biz onu görmədik. Və mənə danışdılar, dedilər ki, bəlkə də heç onun yazılması düzgün deyil. Amma mən onu yazdım, elə yazdım ki, nə ad bildirdim, nə rayon yeri bildirdim, nə heç nə də, heç kim bilmədi ki, o qız kimdir, nəçidir, hardandı, nə ixtisasını yazmadım. Mənə elə gəldi ki, onu yazmaq lazımdır. Əslində bilinməlidir. Hə, aysa olun. Yazının lap əvvəlinə verdim özdə ki, həmin o çovğunu, qarı təsvir elədim və məzarın üstündə bir qız oturub, məzarın başında bir qız oturub saatlarla. Məzarla danışır, məzardaşı ilə danışır. Yazını elə başladım, elə də bitirdim. Yəni, dediyim odur ki, heç nəyi gizli saxmalamadım. Heç kimin taliyinə müdaxilə eləmədən, həyatına müdaxilə eləmədən çalışdım ki, hamısını yazım. Çünki cəmiyyət olaraq da bizə maraqlıdır onların həyatı. Çünki onlar bizim qəhrəmanlarımızdır. Bilməliyik, onlara aid hər şeyi bilməliyik. Çox sağ olun siz də bu kitabı ərsəyə gətirdiyiniz üçün. Sizin də qarşınızda bir daha baş əyirik, hər bir şəhid ailəsinə səbir diləyirik. Çox sağ olun, verilişimizin qonağı oldunuz və bizlə bu fikirləri bölüşdünüz. İçimdə nə isə eləmək və eləməmişəm deyə bir narahatlıq var idi. Yəni, heç vaxt istəmirəm ki, kimsə şəhid ailələrini imkan vermirdim ki, mənə təşəkkür eləsinlər. Deyirdim, mən təşəkkür eləyirəm. Siz kömək elədiniz, mən bu kitabı ərsəyə gətirdim və mən də nəsə elədim deyə, zərrə qədər də olsa nəsə elədim deyə içimə bir rahatlıq oldu. Çox sağ olun. Həqiqətən böyük bir misiyanın yerinə yetirmişsiniz. Siz sağ olun. Belə dəyərli tamaşaçılar, verilişimiz başa çatdı. Söylədiyimiz kimi, biz qalib xalqın bir parçası olaraq bugün qururluyuq və bu qalibiyyət ruhunu qorumaq bizim hər birimizin borcudur. Elə bu ruhla da sizlə sağollaşırıq. Sağ olun, gələn görüşlərə qədər.